24 noyabr cümə günüdür. Saatların tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli, dünya bölkə gündəmindən danışacağıq. Gözünüz və diqqətiniz bizdə olsun ki, ən son, ən yeni məlumatları da qaçırmayasınız, əziz tamaşaçılar. Gəlin başlayaq ölkənin siyasi gündəmindən, davamında isə dünya gündəminə keçid eləyəcək. Bugün Bakıda BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramı olan SPEKA-nın 25-ci il dönümünə həsr olunan zirvə görüşü keçiriləcək. Samitdə proqramın üzvü olan ölkələrin prezidentləri və digər yüksək vəzifəli rəsmilər iştirak eləyəcəklər. Qeyd edeyim ki, BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramı 1998-ci ildə yaradılıb. 2023-cü ildə SPEKA-ya sədriliyi Azərbaycan həyata keçirir. Bu il SPEKA-ya sədrilik Azərbaycandan Tacikistana keçib. Növbəti SPEKA samiti gələn il Tacikistanın paytaxtı Düşənbədə keçiriləcək. Qeyd edeyim ki, samitdə iştirak üçün artıq Qırğızıstan, Qazaxıstan, Tacikistan, Özbekistan prezidentləri Azərbaycana işgüzar səfər eləyiblər. Davam edirik. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan-Azərbaycan sərhədində delimitasiya komissiyasının iclasının keçiriləcəyini təsdiqləyib. Bu barədə Nazirliyin mətbuat xidmətinin rəisi Ayxan Hacızadə bildirib. Bildirilib ki, tərəflər arasında görüşün iki ölkə arasında şərti sərhəddə noyabrın 30-unda keçirilməsi nəzərdə tutulur. Bu, Ermənistan-Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın sayca 5-ci iclası olacaq. Onda qeyd edeyim ki, görüş barədə ilk xəbəri Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Ani Badalyan açıqlamışdı. Onun sözlərinə görə Azərbaycanla noyabrın 30-unda iki ölkənin sərhədində delimitasiya ilə bağlı görüşün keçirilməsi barədə razılıq əldə olunub. İndi, yenidən qurulan Füzuli şəhərini keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Növbəti köç karvanı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bu mərhələdə Füzuli şəhərinə daha 25 ailə, 72 nəfər köçürülüb. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 283 ailə, yəni 1000 nəfərin daimi məskunlaşması təmin edilib. Görüntülər var. Çıxanda bərbat gündə çıxmışdıq. Pis gündə çıxmışdıq. İndi gülə-gülə, sevinə-sevinə öz evimizə, öz eşiğimizə qayıdırıq. Çatana kimi əlif torpağımı öpəcəm. Sevincimin mən söz tapıb dalbada deyə bilmirəm. Mən xatırlamıram o vaxt. Müəyyən adam olmuşdum. İndi isə görmədim torpaqları qayıdıram. Böyük sevincdir, böyük hissdir, gözəl hissdir. Bu hissləri bütün məcbur köçkündə olan hər kəsə arzu edirəm. 65 yaşımızda ana vətənimizə, torpağımıza gedirik. Allah mən qəhərlənməm. Yaxşı torpaqlarımız olubdu, gözəl, şirin, bərəkətli torpaqlarımız olubdu. Füzuli rayonu müğənnisi olmuşam, indi bu gün də gedirəm öz torpağımda müğənnilik eləyəm. Həyəcanlıyam. Dövlətimizə, prezidentimizə təşəkkür edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ordumuzu qorusun. Sevinirik, çox həyəcanlıyıq. Öz torpaqlarımıza gedirik, öz torpaqlarımıza qovuşuruq. Adətən onlar biz röyalarımıza, xəyallarımıza təsəvvür eləyirdik. Nəhayət ki, həqiqətə çevrildi. Bugün sevimli günümüzdür. Allaha çox şükür. Bugünkü günümüzə şükür ki, 30 ildən sonra öz vətənimizə qayıdırıq, doğma Füzulimizə qayıdırıq. Şükürlər olsun. İndi nəvəli, oğullu, gəlinli hamımız geri dönürük. Bugünkü gündə mənim üçün çox xoş bir gündür. Qazilərimizin, qanı şəhidlərimizin canı bahasına azad olmuş torpaqlarımıza köçürük. Mənim övladım da bu torpaqlar uğrunda antiterror əməliyyatında şəhid olubdur. Və bugünkü gün mənim öz torpağıma getməyim, öz torpağıma köçməyim mənim üçün şərəfdir. Xeyirli uğurlu olsun. Biz isə buraxılışımıza davam edirik. Əziz tamaşaçılar, 2-ci Qarabağ müharibəsində ermənilər arasında mülki əhalinin hərbçilərə münasibətdə ölüm faizi 2% təşkil edirdi. Baxın, mülki əhalinin hərbçilərə münasibətdə ölüm faizindən söhbət gedir. 2%.
Bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev deyib. Bildirib ki, 2-ci Qarabağ müharibəsində 50 mülkü erməni həlak olub, bizdə isə 98 nəfər şəhid olub. Bu da Ermənistanın Gəncədə, Bərdədə mülki əhalini hədəf alması ilə bağlıdır. Bundan başqa sədr müharibədə həlak olan hərbçilərin statistikasını açıqlayıb. Bildirib ki, Ermənistanda itkilər çox olsa da, Paşinyan hökuməti rəsmi olaraq 4000-ə yaxın hərbçinin həlak olduğunu bildirir. Qarabağda olan mənzillərin və mədəni abidələrin qorunduğunu deyən Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin sədri həmçinin əlavə edib ki, bölgəyə qayıtmaq istəyən ermənilərə şərait yaradılacaq. Baxaq. Prinsipal olaraq biz buna razıyıq. Azərbaycanın burada kompleks yanaşması da var. Söhbət gedir ki, Azərbaycanlılar da onların hüququ var Ermənistana qayıtmaq. Bu məsələni də biz beynəlxalq gündəmə gətiririk. Ermənilərin ona yaxın iddiası var. Əksər iddiası rədd olunub. Orada bir-iki iddialar təmin olunub. Azərbaycan ondan da əvvəl bəyan etmişdi ki, ermənilərin qayıtmasına, onların hüququn müdafiəsinə təmin etməyə hazırdır və s. Ona görə ermənilərin mədəniyyət abidələri Azərbaycan dövlət tərəfindən qorunur. Bir məsələ də var təbii ki, Qarabağ banklarındakı əmanətlərin taliyi ilə bağlı məsələyə də aydınlıq gətirən Fərid Şəfiyev onda bildirib ki, ermənilər pulun, yəni valyutanın hamısını gedəndə özlərindən aparıblar. Unitaza qədər aparan adamlardır, yəni bunu orada saxlayacaqlarını gözləmirdik hər halda. İndi, Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında çıxışı zamanı deyib ki, Ermənistanda beynəlxalq standartlara cavab verən heç bir dənə də olsun ali məktəb yoxdur. O ölkədə ali təhsil məsələlərində təhsilin səviyyəsini tənqid eləyib, dinləyək. Ermənistanda beynəlxalq standartlara cavab verən bir dənə də olsun nə erməni, nə beynəlxalq, nə də özəl universitet var. Biz, məsələn, ali məktəblərin beynəlxalq standartlara uyğun lisenziyalaşdırılmasını və akkreditasiyasını bəyan ediriksə, bu o deməkdir ki, Ermənistanda istisnasız olaraq bütün ali məktəblər bağlanmalıdır. Buna görə gənclər beynəlxalq meyarlara cavab verən təhsil almaq imkanından məhrum olurlar. Baş nazir onu da əlavə eləyib ki, Ermənistanın yalnız bir neçə universitetini əcnəbi tələbələrin diqqətinə cəlb etmək olar. Bax belə. Ermənistanda söz düşmüşkən, Ermənistanın hazırki hökuməti Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının onlara təklif etdiyi köməkdən imtina etdiyini bildirib. Rusiyanın Siyasi Araşdırmalar Mərkəzinin direktoru Aleksey Muxin deyir ki, rəsmi İrəvanın bu qərarına baxmayaraq, Təşkilat Ermənistana yardımlarını davam etdirəcək. Çox maraqlıdır, izləyək. Россия, оставаясь в рамках взятых на себя обязательств, тем не менее не оказала Армении услугу. Ermənistanın hazırki hakimiyyəti dayanmadan bildirir ki, Rusiya üzərinə düşən öhdəlikləri yerinə yetirmədi. İrəvan gözlədiyi köməyi rəsmi Moskvadan almadı. Onlar başa düşmürlər ki, mövcud olan hüquq normalarının mətni çərçivəsində Qarabağla bağlı olan vəziyyətdə Ermənistan səhvidir və biz heç bir halda kömək edə bilməzdik. İndi də Ermənistan incikliyini bu yolla nümayiş etdirir. Özünü incimiş uşaq kimi aparır. Bütün bunları ölkənin rəhbərliyi edir. Ümumilikdə isə Ermənistan bizim tərəfdaşımız və müttəfiqimizdir. Paşinyan hökumətinin Ermənistandan ayrılması barədə qərar qəbul edilib. Baş nazirin bu itaətkar davranışına baxmayaraq biz müəyyən edilmiş, razılaşdırılmış qaydada yardım göstərməyə davam edəcəyik. Əgər yardım göstərilməsə, Ermənistan hakimiyyəti bunu spekulyasiyaya çevirəcək. O zaman onlar bundan Rusiya və KTMT rəhbərliyinə qarşı istifadə edə bilərlər. Biz Paşinyanın belə vəziyyət yaratmasına imkan verməyəcəyik. Aleksey Muxin onu da əlavə eləyib ki, KTMT tərəfindən Ermənistana kömək təklif olunur. Əgər sonuna qədər bundan imtina edərlərsə, bu tamamilə Ermənistan rəhbərliyinin günahıdır. Bax belə. Bir də, əziz tamaşaçılar, Birləşmiş Ştatların Müdafiə Naziri Lloyd Austin'in Ukrayna Prezidenti Vladimir Zelenski ilə birgə Kiyevdə keçirilən mətbuat konferansında səsləndirdiyi fikirlər diqqət çəkib. Deyib ki, belə bir münaqişədə sehirli çubuğa çevrilə biləcəyi heç bir silah yoxdur və hər şey Ukraynanın qərbin verdiyi silahlardan necə istifadə etməsindən asılıdır. Pentagon rəhbərinin bu ifadəsi ondan xəbər verir ki, Ukrayna Rusiya ilə müharibədə zəruri texnikanı əldə edə bilmir. Baxaq.
2 ilə yaxındır Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna zəruri hərbi texnikanı əldə edə bilsədi, bəlkə də yay kampaniyasında ərazilərin bir çoxunu azad edə bilərdi. Amma vəd edilən o silahların tamamı Ukraynaya verilmədi. Misal üçün F-16 təyyarələri uzun müddət danışıqlar getdi. Amerika verəcəm dedi, amma o təyyarələr də hələ də Ukraynaya verilmir və bu səbəbdən Ukrayna öz hava sahəsində üstünlüyü əldə edə bilmir. Ekspertlərin bir qismi isə hesab edir ki, Birləşmiş Ştatlarda 2024-cü il prezident seçkilərində Respublikaçılar Partiyasının nümayəndəsi qalib gəlsə, Ukrayna dəstək məsələsi hətta ikinci plana keçəcək. Baxaq. Bu nəticə itibarilə Ukrayna üçün çox ciddi bir siyasi, iqtisadi və hərbi kataklizmlərlə müşayiət olunsun. Əvvəl onu qeyd edeyim ki, bu yeni hadisə deyil. Biz dəfələrlə görmüşük ki, Birləşmiş Ştatlar öz müttəfiqlərini yarı yolda qoyurlar, onlara vədlər verirlər, onların bu və digər dövlətə münasibətdə sərt mövqeyini formalaşdırırlar, ta prosesləri müharibəyə kimi gətirib çıxarırlar, sonra isə geri çəkilirlər və biz bunu Gürcüstana münasibətdə gördük. Saakaşvilinin indiki vəziyyətə düşməsinə əsas səbəbkarlarının biri Birləşmiş Ştatlardır. Birləşmiş Ştatlar onun hakimiyyətə gəlməsini təmin etdi, indi isə yarı yolda qoydu. Yarı yolda qoymaq demişkən, müttəfiqlərini yarı yolda qoyması uzun illərdir. Birləşmiş Ştatlar administrasiyası tərəfindən təkrarlanan ssenaridir. İstər Gürcüstan, Əfqanıstanda, istərsə də Vyetnamda. Birləşmiş Ştatların etdikləri tarixi reallıqdır. Rəsmi Vaşinqtonun illərdir dəyişməyən bu siyasətindən Ermənistanın da yaxın gələcəkdə öz nəsibini alacağı şübhə doğurmur. Bir də ki, Fransanın Patriotlar Partiyasının lideri Florian Philippot öz X hesabında yazıb ki, Fransa öz suverenliyini qorumaq üçün Avropa İttifaqından çıxmalıdır. Avropa Parlamenti bir dövlətə çevirməyə çalışır ki, bu da Fransa və digər ölkələrin suverenliyinin aradan qaldırılmasına gətirib çıxaracaq. Avropa İttifaqından çıxmaq Fransaya bu korrupsioner və tiran quruluşdan qurtulmağa imkan verəcək deyə o qeyd edib. Onun sözlərinə görə bu, ümid doğuran yeganə qurtuluş yoludur. Filippo həmçinin qeyd edib ki, Belçikalı deputat Avropa Parlamenti tərəfindən təsdiq edilmiş hesabatında Avropa Komissiyasının Avropa İttifaqı hökumətinə çevrilməsi və milli dövlətlər üçün veto hüququnun tam ləğvi nəzərdə tutulur. Bundan əlavə siyasətçi Avropa İttifaqının operativ komandanlığı altında çevik reaksiya qüvvələrinin daxil olacağı hərbi struktur yaratmaq niyyətini də pisləyib. Onun fikrincə, layihə vəziyyəti yalnız mənfiyə doğru dəyişə bilər. Bax belə. Bu arada, ötən gün Rusiya prezidenti Vladimir Putin Minskdə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sammitində iştirak etmək üçün Belarusa səfər eləyib. Paytaxta keçirilən sammitdən sonra Belarus prezidenti Aleksandr Lukashenko Rusiyalı həmkarı Putini şəxsən özü yola salıb. O, Minsk hava limanında təyyarəyə qədər Putini müşayiət edib. Baxaq. Davam edirik. Təbii ki, dünyanın qaynar nöqtələrindən biri Qəzza. İsrail ilə Həmas arasında 4 günlük müvəqqəti atəşkəs rejimi noyabrın 24-ü saat 9-dan başlayıb. Bildirilib ki, əldə edilən razılaşmaya əsasən 13 nəfərdən ibarət ilk girov noyabrın 24-də saat 18-də Qəzza zolağından çıxarılacaq. Qeyd edeyim ki, Həmas 150 fələstinli məhbusun əvəzində Qəzza zolağında saxlanılan 50 girovu azad edəcəyinə söz verib. Razılaşmaya əsasən, oktyabrın 7-sində İsrailə hücum zamanı Həmas tərəfindən əsir götürülən təxminən 240 nəfərdən 100-ünü azad edəcəyi bildirilir. İsraildə öz növbəsində 2 mübadilə zamanı 300 fələstinli məhbusu azad edəcək. Bax belə. İndi dünyanın digər nöqtələrində nələrin baş verdiyini sürətli və qısa şəkildə dinləyib, davamında studiyamıza qayıdacaq, ardınca isə ölkə gündəminə keçid edəcəyik.
Qəzza zolağının şimalındakı məktəb binası İsrail Hərbi Hava Qüvvələrinin raketi ilə vurulub. Bu barədə BMT-nin yaxın şərqdəki Fələstinli qaçqınlara yardım və işlər üzrə agentliyindən bildirilib. Məlumata görə 30-dan çox insan ölüb. Fələstin Qızılay Para Cəmiyyətindən bildirilib ki, basqın zamanı binanın içərisində olan 30-dan çox insan həlak olub, daha 100 nəfər yaralanıb. Əfqanıstanda siyasi hakimiyyətə gələn Taliban hərəkatı kişilərin qadın paltarı tikməyini qadağan edib. Tələbin icrasına Taliban tərəfindən təsis edilən əxlaqı təbliğ etmək və əxlaqsızlıqların qarşısını almaq qurumu nəzarət edəcək. Qeyd olunur ki, artıq sözü gedən qadağa Heratda tətbiq edilib, kişilərin işlədiyi bütün qadın ateliyeləri qapadılıb. Gəlir mənbəyini itirən bir qrup Əfqanıstanlı isə qadağaya etiraz olaraq Heratın qubernatorluq binası qarşısında etiraz aksiyası keçirib. Belarus vətəndaşları xaricə daimi yaşamağa gedərsə, ölkə daxilindəki miqrasiya orqanlarından icazə almalıdırlar. Bu barədə Belarus Nazirlər Şurasının qərarında deyilir. Əvvəllər müvafiq icazələr Belarus konsulluqlarında verilirdi. İndi daimi yaşamaq üçün gedənlər yaşadıqları yer üzrə vətəndaşlıq və miqrasiya şöbələrinə təhsil, vergi öhdəlikləri, aliment və qohumlarının əlaqəsi göstərilməklə ərizə və sorğu vərəqəsi təqdim etməli olacaqlar. Miqrasiya idarələri ölkədən çıxmaq istəyənlərin bu hüququnun olub-olmadığını yoxlamalıdır. Rusiyanın Sankt-Peterburq şəhərinin sakinləri qəribə mənzərənin şahidi olublar. Belə ki, Yekaterinqovka çayının üzəri müxtəlif naxışları olan sıyıq şəkilli kütlə ilə örtülüb. Bu barədə sosial şəbəkələrdə çoxlu kadrlar yayılıb. Ekspertlər bunun elmi açıqlamasını veriblər. Onların sözlərinə görə, güclü yağan qar sıfır temperaturda suya düşərkən əriməsə, əksinə onunla qarışsa, belə xəmir əmələ gəlir. Külək isə həmin kütləni bir yerə toplayaraq qəribə naxışlar yaradır. Antalyanın Manavqat rayonunda dəniz sahilində balıqçının toruna xalq arasında görünüşünə görə insan üzlü balıq kimi tanınan tülkü köpək balığı düşüb. Balıqçı nəsli kəsilməkdə olan balığın uzunluğunu və çəkisini ölçdüyündən sonra dənizə buraxıb. 170 sm uzunluğunda olan balıq dənizə qayıdıb. Elmi adı Alopeus vulpinus olan balıq nəsli kəsilməkdə olduğu üçün Dünya Təbiəti və Təbii Sərvətləri Mühafizə Birliyinin qırmızı siyahısına salınıb. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakıda buraxılışımızı ölkə gündəmi ilə davam edirik. Ötən gün səhəri xatırlayırsınız, taxta bazarı kimi tanınan ərazidə yanğın xəbəri ilə açdıq. Yanğın zamanı sahibkarlara milyonlarla manat ziyan dəydi, lakin sonradan məlum oldu ki, inşaat materialları bazarında yanmış əmlaklar sığortalı olmayıb. İzləyək. Bizim obyektlərin hər birinin sığortası var. Yəni, tək bu deyil, başqa obyektlərin də sığortası var. Sizin ərazidə sığortanız var idi? Yox, yox, yox. Azərbaycan Sığortaçılar Assosiasiyasından isə bildirildi ki, yanğın baş verən ərazidə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin heç biri əmlaklarını sığorta etdirməyib. Baxırıq. Bu hadisə ilə əlaqəli Azərbaycan Sığortaçılar Assosiasiyası olaraq bildirmək istəyirik ki, bu dəqiqə aldığımız məlumata görə həmin bazarda bazar sahibləri tərəfindən öz risklərini sığorta vasitəsilə qorumamışlar. Qeyd etmək istəyərdim ki, bu yanğında, bu bazarda əsasən yanan materialların açıq havada olduğuna görə burada daşınmaz əmlakın zərərindən söhbət getmir. Daha çox daşınar əmlaka zərər dəyib. Burada daşınar əmlakın sığortası vacib idi. İndi baş verən bu hadisə ilk deyil və növbəti dəfə əmlakların sığortalanması məsələsini gündəmə gətirir. Xatırlayırsınızsa, Diqlas Ticaret Mərkəzi yananda, digər belə ticaret mərkəzlərində yanğınlar, faciələr baş verəndə, ölkə başçısının qərarı ilə hətta sığortalanmayan əmlaklar da kompensasiya olunmuşdu, müəyyən bir ödəniş edilmişdi o sahibkarlara. Amma bu qərarın məğzi ondan ibarət idi ki, yəni cənab prezident bu qərarı ona görə vermişdi ki, baxın, bu dəfə mən sizə kömək eləyirəm, amma gələn dəfədən artıq bu sığortalanma məsələsində özünüz məsuliyyətlə yanaşın. Bu o demək deyildi ki, siz sığortalamayın, bunu ödənişlərini eləməyin, sığorta ödənişləri də digər məsələlərdir, bunları eləməyin, biz yenə də sizin üçün bunu kompensasiya eləyərik. Yaxşı, nəyə görə Azərbaycanda sahibkarlar mallarını sığortalamaqda maraqlı deyirlər?
Səbəbi nədən ibarətdir? Bəlkə siğorta ödənişləri çoxdur. Bəlkə siğortanın kompensasiyası yetərli qədər deyil. Nədir məsələ? Gəlin baxaq. Birincisi, sahibkarların, iş adamların məsuliyyətsiz öz əmlaklarına yanaşması. Bu bir. İkinci məqam isə belə bir hallar olur ki, siğorta şirkətlərin əmlaklardan siğortası imtina halları da var. Bunun əsas səbəbləri siğorta şirkətlərin siğorta etdirmək düşünən əmlakların baxışı zamanı orada aşkar olunan nöqsanlar və bu nöqsanlar əmlakların sahiblərinə məlumat şəklində çatdırılır və sahibkarlar tərəfindən bu belə deyim, boşluqlar aradan qaldırılmalı olduğu halda əmlak siğorta vasitəsilə qoruna bilər. Qeyd edeyim ki, Azərbaycanda daşınmaz əmlak icbari qaydada siğortalanır. Qeyri-yaşayış sahələri üçün siğorta haqqı, əmlakın yeri, həcmi və təyinatı nəzərə alınmaqla hesablanır. Daşınar əmlakın siğortası isə könüllüdür. Burada başlıca tələb əmlakın müvafiq sənədlərinin qaydasında olmasıdır. Bu arada, əziz tamaşaçılar, Kürdəmirdə 4 yaşlı körpəni yüksək hərarətlə xəstəxanaya çatdırıblar. Məlum olub ki, o qızılcadır. Təəssüf ki, balacanın həyatını xilas etmək mümkün olmayıb. Xəstəxana qarşısındakı mənzərə ürək ağrıdır. Körpəyin atası göz yaşlarına hakim ola bilməyib. İzləyək. Qız zirmalizdən birə səbbişdun. Həkimə gətirdiniz, nə dedi? Həkim malca yazıb da, ağrıydı, can ağrıydı, sümya ağrıydı. 2-3 dəfə gətdi həkimə, deyə qızılca çağırdır, qızılcadır. Qızdırmadan qızdırması yüksək idi, 40-41. Dünən yol çırağını da gətdi həkimə, deyə qızılcadır, hələ səbbəmişdi. İndi axşamdan başlayırdı səbbəyə. Səhər-səhər gətdi həkimə, elə bura gücdən çatdı, rəhmətə getdi. Son günlər biz tez-tez oxuyuruq, görürük xəbərlərdə, bizə təqdim edirik. Bəzi rayonlarda, baxın, qızılcanın çox sürətli şəkildə yayılması, müəyyən regionlarda hepatit A virusunun uşaqlar arasında xüsusilə çox sürətlə yayılması məsələsi gündəmdədir. Ehtiyatlı olmaqda, özümüzü qorumaqda fayda var. Bu arada, əziz tamaşaçılar, yas mərasiminin keçirildiyi evin döşəməsinin uçması nəticəsində 50 qadın evin alt qatına düşüb. Onlardan 27 nəfəri zədə almaqla xəstəxanaya yerləşdirilib. Bir nəfərin həyatını xilas etmək mümkün olmayıb. İzləyək. Bərdə rayonunun Yeni Daşkənd kəndində baş verən hadisə ilə əlaqədar olaraq Bərdə rayon mərkəzi xəstəxanasına son məlumata görə 27 nəfər yerləşdirilib, bir nəfərin xəstəxanaya qədər ölüm halı qeyd alınıb. Müxtəlif növ bədən xəsarətləri və digər şikayətlərlə bağlı tibb müəssisəsinin müvafiq şöbələrinə yerləşdirilən şəxslərin hər birinə zəruri tibbi xidmət göstərilib. Vəziyyəti qənaətbəxş hesab olunan 2 nəfər ambulator müalicə üçün artıq evə buraxılıb, digər şəxslərin müalicələri də hazırda davam etdirilir. Bir nəfərin vəziyyəti ağır, 2 nəfərin vəziyyəti orta ağır, 21 nəfərin vəziyyəti isə stabil olaraq qiymətləndirilir. Belə, bəzi xəbərlərin şərhə ehtiyacı yoxdur. Bununla da Salam Bakunu yekunlaşdırırıq bugünlük. Hadisələrin davamını isə Bakunews-dan izləməyə davam edəcəksiniz. Gözünüz və diqqətiniz Baku TV-də olsun. Ən son hadisələrdən hali olacaqsınız. Biz isə növbəti həftə yenə də eyni saatda, eyni məkanda görüşəcəyik. Sağ olun, salamat qalın.